Selamünaleyküm. Selken. Adınız kim? Kemale. Kemale, neçə yaşdasınız? 9. Sizə okul mərkəzimiz yaxdı mı? Hə, cüdə yaxdı. Aynıqsa, bana Scratch yaxdı. Fənlədən. Xoq. Scratch kursunda nə olan örgəni bilirsiniz? Scratch kursunda mən Sprite-lərin bir-bir-birlə mülakat etdirişini, sual-cavab etdirişini. Bizə az 4-cü dərsimiz, nə? Bugün bizə qısqaca oyun düzdik. Kemalə, cəmadaşlarınız bilən, okuçular bilən dostlaşdınız mı? Hə, dostlaşdım. Məndən kiçirək qız var. Adı Sevinçay, bu 7 yaşdakın. Yenə bir çıxanım var. Bunun adı Mehrinaz, bunlar mən dostlaşdıq. Kemalə, kətdə bolqansa kim bolmaqçısınız? Dizayner bolacaqman. Dizaynerlikda özünü xoşray, istin xoşray qızlara gönək bərəmənçi zamandan. Rahmet. Kemalə, gələcəkdəki arzularınız, niyyətləriniz var mı? Ba, atanam, məkətdə, kətdənələrə eşdirişim. Özüm kətdə bolub atanamı sündürüşüm. Diləklərim ba. Kemalə, əvvəl şu yönalışa qızıqqan mısınız ya işi okul mərkəzi gəlib qızıqdınız mı şu yönalışa? Yox, əvvələ multfilm görgəndən şəb yaratar edilər. Kim yaratıqan ikən şu multfilmlər də qızıq aradım. Hazır özünə yaratdırıb mən. Özünüzü multfilmimizi yaratacaq mısınız özünüzəm kirəcəkdə? Ava, yaratacaq mənlə, balacalara təqdim edəcək mən. Balacalara yakadan, xoş roy, çıraylı multfilmlərini təqdim edəcək. Kemalə, atanayızı tiləkləriniz bolsa, aksayız bolardı. Atanama tiləklərim, mən atanam sünçürüş üçün kətdə-kətdə işlərə girəmən. İrtən kətdə boğanımda xoşray-xoşray tiki uçub olub atanama göynək dikəmən. İş qılıb atanamı sündürəmən. İlahi tiləklərinizə erişdiyisiniz. Rəhmət. Sizə rəhmət, okuşlarınızı amın. Rəhmət.